götür komedi xana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi xana. Yepyeni sahneler edirik her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi xana. Efire kayırdı komedi xana. Sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi müasir ticaret mərkəzi konseptini Azərbaycana gətirir. İstitmə soyutma sistemlerle təhsil olunmuş mağazalarla bu mərkəz Azərbaycanda bir ilkdir. Abşeron Ticaret Mərkəzi, eviniz üçün her şey. Ünvan, meyveli bazarın yanı. Miniboz uşaq bezləri koruyucu, super elastik və hipoallergik xüsusiyyətləri ilə körpənizə gün boyu rahatlıq verəcək. Yumuşaqlığı ilə körpənizin həssas dərisini qoruyacaq. Sızdırmayan güvənliyi ilə gecə saatlarında da körpənizin fasiləsiz yuxu almasına yardımcı olacaq. 050 353 5111 nömrəsinə sifariş verdiyiniz zaman məhsul qapınıza dək tam olaraq ödənişsiz çatdırılma edəcək. Xüsusi sponsorumuz Bizondur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisayt mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix-in şirə çəkəni, ət çəkəni, kofi üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cehizdir. Quix əşyaları, evimin əşyaları. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Sponsorumuz şasi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Japonya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şasi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Adı qeyd olunan şirkətlərin Azərbaycan üzrə rəsmi distributoru məhz şasi mağazalar şəbəkəsidir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şasi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlax, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber magnet kimi yapışır. Axşamınız xeyir olsun, həftə sonların dəyişilməz əyləncəsi Komedi xana efirdədir dostlar. Və təbii ki, axşamınız xeyir olsun, bizi canlı-canlı izləməyə gələn xanımlar, cənablar, özü də bir alqış deyin zəhmət olmasa, görürsünüz. Hoş gəlmişsiniz, bu günlərimdə biri-birindən gözəl və ən əsası gülməli sənəcilərlə sizin görüşsə gəlmişik. Ona görə neyin mən lazımdır? Rahat olmaq lazımdır. Telefonlardan çıxırıq, xaç edim telefonu söndürün. İndən belə burada susa, arvat da yanınızda sizə heç kim yazmayacaq. O telefonu qoyun qırağa, diqqətiniz bizdə olsun, bu enerji alışverişidir. Siz enerjini verirsiniz, biz də qaytarırıq. Bax belə, burada bir alver olacaq hüngülvari. Rahat olun, rahat olmaq şərtdir, pozitivə köklənirik və doyunca güləcəksiniz, əmin olun, əmin olun. Ona görə heç vaxtı aparmadan istəyəm ilk sənəciyi sizə təqdim edeyim. Bilirsiniz ki, bizim maşallah ən gözəl adətlərimizdən biri nədir? Toydur. Bəli, hər cür toyumuz var. Kiçik toy, sonra oğlan toyu, qız toyu, gümüş toy, qızıl toy. Başqa nə toy var, onu demirəm. O toy haqqında səhnəcidə görəcəksiniz. Və elə heç vaxtda ayırmadan istəyəm ki, onu deyim ki, toyda bəzən, bir də görürsən, mübahisə sağlam. Mübahisən sağlam sən kimdir? Hər nəsirdə bir dənə olur da belə. Rahat. Özə toydan qabaqda toyun axsaqqalı hamıya tapışır ki, səncə ondan mağayət olun.
onunla müqayyətin o dava salacaq. Amma bizim toyda tam fərqidir. Bizim toyda bir bağlaca, şuruluq salan, danışığın bilməyən tam adamızdır. Daha çox həssiyyətə saxlamıram, elə bu həssiyyətə gedir. Alqışlarınızla toy, toy, toy! Onu da qeydim ki, toyumuzun da möhtəşəm ansamblu var. Əhliman Manafoğlu'nun rəhbərliyi ilə Köhnə Bakı ansamblını da alqışlayaq, dostlar. Gəlin, keçin, əyləşin. Prodüserlər mənəm, lazım olsa mənə çıxa bilərsiniz. Çoba hazırdır, yüngül var, həll edirik. Sen tam odasın yoksa toyda hamıyla oynadın ey. Sen onların bütün halalarından oynadın ey sen. Hala sen de yer getti, ölür ya oynamaktan ötürü. Çıkışırsan sen tam odasın, ben saparırsan. Kardeş bir dakika, bir dakika. Ay kardeş, olmadı ya. Sen imkan verir misin, ben meclisimi aparmayı? Ha kardeş, sizin toyla maraklı şendi ki, ben hansı stolda hanım oturup ona bir tane gelip beleyleyelim durur oynayır. Birine bir tane beleyleyelim durup oynayır. Ben sizin kiralı 30 lira bilmiyorum, ben ne ineyim? Bir tanesi olmadı ki desin ki get qələti belə otur yerində. Yen olmadı. Aç, məsə deyirəm də qələti belə toy vapa. Ya xanımlar desin sən mənim canım. Ay belə qələti belə otur yerində. Onlar belə. Onlar belə. O arvad siz. Ha, arvad dədəndir. Sizdən çıxdı o. Adamsan adam balasan. Bununla gəlsin sən o 75 manat. Çək kişi sənə. Toy nə var mənsə bu ayıbdır. Ayıbdır. Əhlim o. Qaşaq yapar. Ha, sos qanmır sənin. Nədir? Qaqalaşa mənə toy aparmağı öyrədi. Sən bunun yolu var da mikrofonu belə yoxla. Elə bir dənə, bax elə bir dənə. Baba, bax elə biləm ki, inanın altında buzov var. Hayş eləm, toyda gəlin artıq əski söhbət eləməyə. Mən bütün toy əhlini bir də salamlayıram, eşq olsun bu gözəl toya. Canım üçün doğrudan baxıram bu toya, bir dənə üzr istəyirəm. Siz kim idiniz? Toyun yiyəsi də, qızın əmsi. Toyun yiyəsi? Bəli. Üzr istəyirəm, əziz qonaqlar, həmişə belə gözəl günlərdə görüşək. Deyir, toy saadətdir, bəlim. Toy gözəllikdir. Hər insana qismət olsun bu gözəl toylardan. Mən neçə illərdir ki, bir el sənətkarı kimi toylardayam. Məclisə girən kimi gözümün ucu ilə baxıram, deyirəm, bu toy nə tər olacaq. Elə bu toya da ilk girəndən gözümün ucu ilə baxdım, bildim ki, bu toyun yiyəsi yoxdur. Amma sərf yanılmışam. Sonra bildim ki, bu toyun yiyəsi varmış. Bu kişinin şərəfinə gözəl bir tuş gəlsin, eşq olsun toyun yiyəsinin şərəfinə. Eşq olsun bəyimizə, gəlinimizə, doğrudan da necə yaraşırlar bir-birinə. İnandırım sizi, bayaqdan baxıram, bu göy köynəkli tərri dayılar. Yaman oynayırlar. Xalalar hələ, xalalar. Yəni xalalarımız, bibilərimiz. Olayaq da siz tərəfdə toy olanda məni çağır. Məni çağır, gələcəm sizə. Böyük məmuniyyətlə. Yəni, necə oynayırlar? Necə özlərini bugün göstərirlər ki, yəni, bu günün biz çoxdan gözləyirdik. Eşq olsun, doğrudan eşq olsun. Mən kimi dəvət eləyəcəm? Çağda, yezniyə söz ver. Yezniyə. Haysın, yezniyə söz ver. Bəli, toyumuz davam edir, əziz toy iştirakçıları. Mən... Birinci yezniyə söz verəsən, yezniyə toyun, nosar verəsən. Bu evin ən yaxın insanlar... Yezniyə, yezniyədən sonra, yezniyə söz ver sonra. Bildiyim mi, yezniyə? Qardaş, yezdən çağırıram da. Yezdən imirsən? Biraz danış elə, oradan buradan, biraz danış, sonra yezdən çağır.
Qoy yesin ağzında masa var. Qoy masanı yesin. Mən böyük məmnuniyyətlə. Yecəl. Ha, buyur. Ən apasını adamı bura davət eləmək istəyirəm. Bəli. Bilirsiniz, Yezdə yediyiniz zəhərdir. Bəli. Yezdə varsa sənə xəstəlik lazım deyil. O səni xırda öldürəcək. Gəlsin. Yezdə gəlsin. Bir dənə mən istəyirəm Yezdəni gözəl, şanlı bir vəziyyətə dəvət edeyim. Ay Əliman. Yezdə gəlir. Hey! Budur gəldi şanlı Yezdə. Budur gəldi şanlı Yezdə. Qaşı çakma qanlı Yezdə. Qaşı çakma qanlı Yezdə. Ay gözün yumdu ağzın açtı. Gözün yumub ağzın açtı. Qada uyalım səni Yezdə. Yalım seni gel. Hadi yalım. Keçen sünnet toyunda da axırında belə zəngülə verdin. Qırınca çıxartdın. İnan bir ay yatdım onda biz. Ehtiyac yok da qurtarmağını qurtar. Gör bir qan gələn yer yoxdur. Ya bax. Aha. Ya. Yu ama qan yoxdur. Yezdə. Sən o mənə saatim falan. Ha, yok idi, canım ki saatin yok idi. Orma ama öyle. Ha, buyur, hoş geldin. Ha, bir dakika vereceğim. Bir elanın nazarına saatim. Ben. Ben saatimi görenlerden onu görüşmeye haber vermeli. Lih. Adam sen adam falan. Ya bu benden de katık imiş ki. Ver. Olmadı. Yezdə. Saxla. Haşin. Burada yox. Burada yox. Haşinləm. Abda Allah atsa. Qaytar geri. Bəl, Yezdən. Yezdən gəlib. Yezdən buyursun. Ha, bir də gəlir. Bu nə vaxtın Yezdə çağırma. Saat 12-yə qalıb. 12-yə qalmış. Yezdə çağıralar. Yezdə çağıralar. Olmaz. Açsa. Yatağa qoydum. Yaxşı. Yatağı cəzalandırdın. Yaxşı. Sən ol, hamımızı döyərəm sən. Sakit ol. Hamımızı cəzalandırıram sən. Sakit ol. Bu, nə vaxtın yerdə çağırmalısınız. Qardaş, sən... Canım ki, sənin saatin olmuyor. Sən onu mənim saatim şu zəfırlar. Söyüşsüz. Elan ki... Mən. Mənim saatimi... götürüb bana xəbər eləməyəli. Bunu nə danışır? Bu məndən betərdə deyirəm, sizə inanmırsınız mənə. Sən ayıb olsun, ha? Şüdə, sən... Mən sənin... 42 yaşında başını aldım. Açmıyor. Kaset çəkir. Sən məni 12-yə qalmış çağırırsan ki, söz deyəm. Evet, kaset çəkir. Sən olsa... Yaxşı. Ayıb olsa, sən! Bir dənə tuş gəlsin, Qarımsın. Amma bu dəmdə Yezdə ilə doğrudan razıyam. İnandırım sizi ki, 42 yaşlı bacını almaqla nə böyük problemdən sizi qurtarıb, bilirsinizmi? Evet, qardaş, bu 42 yaşlı qızı almaqla elə bil ki, sənin 25 illik ipotekanı bağlayıb. Sən elə bil ki, Amerikadan o vuruq suya düşmüş maşını gətirmirsən, qalıb əlində, sata bilmirsən, onu gözünü yumub alıb. Bu deməkdir. Mən bir vizi idarə edeyim də. Qardaş, mən niyə idarə edirsən, mən özüm də aça bilirəm də. Sən nə işinə qaldın? Sən işinə apardın qaldın. Buyur Yezdən, buyur sən sözü bitdikdən sonra. Mənim deyiləsi sözlərim var, buyurun. Elə sorun nə deyim mən?
Kardeş saat 12'ye kalmış. 10 dakika. Cemaat orada. Ola bak sizin çarabı orada marajına yağlıyor. Ola bak ola bak. Ben burada ne hayır dua veririm ki onlar marajından dilini çeksin bana amin desin. Ben ona göre de hayır dua vermirem. Bir aksakal olarak hiç de demirem. Sen o sana ayrı olsun. Sen o sana döveceğim ben. Evet, evet. Yadma salatı oradan sonra sen diyorum. Ya yadma salatı. Yadma salatı. Ona göre de ben hiç de demek istemiyorum. Hiç de demek istemiyorum. Hiç de demek istemiyorum. Ya reks ver geç. Yezen şerefine yine de öz ifalarımdan. Ay can ay can. Ay keyf üstünde keyfimize. Keyf üstünde keyfimize. Gelip çıktı başımın eri. Yumruk attı başımı nəri. Ay başımı nəri, başımı nəri. Yumruk attı başımı nəri. Başımı nəri, başımı nəri. Qad oyalım başımı nəri. Ay başımı nəri. Eş olsun. Geçmeye de gelirim. Yine diyelim kardeş. Yezneni saat o... Eki sen saatin... Bak hele hardan dirsen oradan. Ben saat mı götürüp... Bana haber eyle gelin. Bunun için mühimsiz ne kadar burada tabii ki toyumuz devam ediyor. Ben bir şey de nazarda satırım ki... Aziz dostlar, aziz konaklar... Bilirim ki bura... O kadar adamlar var ki... Kırağdan gelenler de var, yakın adamlar da var. Ben açığı bayağıları foyeye çıkanda bazı bir söz eşittim. Kulak şahidi oldum. Gördüm ki çölde söhbət edirlər ki bu toy fiktivli toydu. Neyse deyirlər ki gəlin 4-5 bin pul verib bir dənə kukla kimi tutup otuzdurup yanında helali. Akşam toydan sonra da onu yola salacak gedəcək. Bu toy elə burada. Neyse soğursan kardeş. Ay de, ay deyirəm ki, nüstün sen, nədarsın sen? Fiktifdin o da. Kardeş fiktifdir deyəndə cəmatın ağzını yumdum da. Ben orada eşdiyimi geldim burada dedim de. Ha, her eşdiyimi deyirsən. Foyada bir seninle danışırlar. Hadi sen ne iş, ne kalır kardeş? 75 matını vermişim toyva burada. Gəlinimizin qomları bana ira tutur ki, bu fiktifdir deyil ama yaxşı. Bu belə deyilsə, bayağıdan baxıram gəlin bazımızın rəfiqələrinə eşk olsun doğrudan. Qalyanı elə pülüylər ki, göz göz göz. Bayağı sakalım bir de dumana düşmüştü. Tutamırdı yolu. Can mısın diyorum. Fırlanırdı çıkamırdı şöyle. Abi şehirden değil, nezalden değil. Her toyuna bakalım. Bəli ama aziz toy iştirakçıları. Burada fayda gelinliği bir şey yok da aslında. Benim neyime lazım bu toy fiktif ne diye fiktif ne diye. Yani demek istiyorum. Ama bizim güzel gelinimiz niye bilir? Gəlinimiz də nə qədər toylara gedib, 400, 500, hər toya pul atıb. Yəni bu pulu əslində yəni çıxartmaq lazımdır, mənim əzizim. Yəni bu toy olmalıdır ki, o borcda qayıtsın yerinə. Ona görə məhz burada fiktiv toy. Canım üçün çöldə danışırlar. Bax, mən əgər demişəm savara, nə deyirsən qəbul edirəm. Sən çağır kızın, kızın, gəlinin iş yoldaşları. İş yoldaşları buradadır. Rəfiqələri çağır, gəlsin, onlarla danışsın. Sən toya 250 nəfər mənlə danışanda dedin ki 250 nəfər qonaq olacaq, düzdür? Hı. Toyda 500 nəfər adam var. 250 nəfər də darmovoy girib içəri. Sizin gəlinin rəfiqələrinə görə. Gələn elə burada nəzə elə bir ki o White Party zada gəlir. Hamı axtarır. Nə axtarırlar bu toyda bilmirəm. Kaset çəkirik. Mən nə yazım kasetin üstünə 18 plus. Aksakalı devam ediyor. Gəlin bazımızın iş yoldaşları gelecek. Mən onları... Neyse? Aksakalı ne dedi? Eşen! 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 Ya elə el hərəkətləri göstermeyin bize. Çür, çür, çür. Kamerası. Eşen, eşen. Onu ben... Elim demir de. Özlə. Özlə geçsin. Kardeş o düzgündür ha. Yanında hanımlar oturdu kardeş. Eşen! Bu ne? Aa, ucunu ne gösterdi? Yaşlı o zaman da. Eşen! Onu ne düşün? Narahat olun, narahat olun. Sen deyin, ha? Etrafıma demir ki, sana deyin. Ben... Mənim... Da
salam edili. Xahiş eləm, yığışdır bu hərəkətlərlə. Elşən. Olmadı ki, bu Elşən xahiş edirəm. Yanında da xanım oturub. Davam edirik. Mən istəyirəm elə bu dəmdə sizlərin icazəsi ilə gəlin bazımızın rəfiqələrini, iş yoldaşlarını bura dəvət edeyim. İş yoldaşı bilirsiniz, bütün günü bir yerdə dərdləşdiyin, tez-tez görüşdüyün iş yoldaşları həm dərdi və şərik olan adamlardır, həm də sənin həyat sirdaşlarındır. Onun üçün o sirdaşları bura dəvət edirəm. Amma ondan öncə deyəcəm. Qardaş, bu ceyran hardan almışsan, oğlayıb oğlayıb tora salmışsan. Qardaş, bu ceyranı hardan almışsan, oğlayıb oğlayıb tora salmışsan. Ay bəy, bəlkə yerin deyəsən, biz də dibi şey deyə. Versin. Bəli. Bir dərdə düşmüşəm. Aha. Deməli, oğluma dedim ki, universitetə gir. Bəli. Bu da girir. Deyirəm ona bir dənə telefon, bir dənə də kompüter alım, nə deyirsən? Bizdə Honor məhsulana möhtəşəm kampaniya başlayıb. Baba, gördüyünüz Honor 90 smartfonu bizdən almaqla siz qulaqcığı üstündə hədiyə verilirsə və Honor səs ünləndirici. Honorun notebookunu alsaz bizdən, mouse hədiyə və təbii ki, notebookun çantası hədiyə olaraq sizə veriləcək. Mənim onu da qeyd edim ki, bizim məhsullar daxili kreditlə sizə veriləcək. İlkin ödənişsiz Honor telefonu 12 aya, notebooku da 18 aya. Taksit kartınız varsa 24 ayda eləyə bilirik. Salam mələkim. Salam mələkim, salam mələkim. Usta, bəli. Sən mənim bağımdakı hovuz düzəldir səni. Deyirəm birdən onun o mozaikaları qoparıq. Bizim arvad biraz çəkilidi. Kəllə caz bura. Bir abralar suzar. Qardaşım, narahat olma. Ha. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışıb. Nə danışırsan? Kafil metlağın fiberlə yapışıb. Ağlayın fiberlə yapışıb. Özə fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı qopur. Nə vaxt lazım olsa qulluğunda. Aparam. İndi götür də. Götür getdik. Götür getdik. Gəlmisən Abşeron Ticarət Mərkəzində yer götürmüsən, alış-veriş edirsən. Bayaqdan da dükan qalmayıb gəzmişəm bazana. Geniş parkovkası var. Sanitar qovşağı hamısında var. İsti pol, hər otaqda kondisioner. Mənə niyə gətirib şərait yaratmışsan ki, mən də burada bir dükan götürüm? Gedək! Sənə də bir dənə buradan yaxşı dükan götürəcəm. Gedək, gedək. Mən üzr istəyirəm. Mən belə gəlinbazının rəfiqələri deyəndə bu yarıya kimi başa düşdüm. Oradan oyana nətər eləyək bunu? Mən bacılar mı deyim bunlara? Anam mı deyim bunlara? Havalar... Məlum, bunlar hamısı yığışırken yolda irizdə heç kim qalmadı. Hamısı gəl. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bir daha. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Anam. Geç. Bacı. Ən əziz adamım, xoş gördük sizi. Yəqin ki, bu kuruğun başçısı budur. İş yoldaşlar. Xoş gəlmişsiniz, safa gətirmişsiniz. Mən çox böyük məmnuniyyətlə istəyərdim ki, siz də bir söz deyəsiniz, buyurun. Of! Müəllim biraz, adam bilmir, müəllim desin, qardaş desin, oğlan desin. Az danış, söhbəti belə sən, çıx keçməndən. Danış! Yox, nə deyirik, nə deyirik? Uşaq qoyub gəlmişəm evdə, danış! Əsəbləşirəm axı. Sənə təbrik edirəm, quzu. Xoşbəxt olasan. Sən bu ərə getməyinə bilirsən kimlərin ağzını bağladın, susturdun ey hamını. O ki, oğlanın barmağını paylaşdın ana Instagramda. Bilsən nə qədər adam şoka düşdü? Barmağın şəklini atıblar mənə ki, bu nə barmaqdır? Bu kimin barmağıdır? Bu barmaq haradan çıxdı barmağın tapılmayan vaxtı? Bayrə bil ki, sən o barmağı soxdun nəyə sən istəməyənlərin gözünə? Bayrə bil ki, sən o barmağı... Anam dedi, amma bu qədər daha olmaz. Gəlin o barmağı çox uzatmayaq. Bunun axırı söhüşə plana gedər çıxar. Gəl, onun üçün də burada yekunlaşdıraq. Gəlinimiz bildi ki, siz nədən danışırsınız, nə danışırsınız və
Mən çox istəyərdim bu gözəl xanıma da. Qardaşım, ahım dağlara. Of. Mən bu xanıma da söz verim, buyurun. Xanım, bir daha xoş gəlmişsiniz siz də. Belə bir sımazın təzə dörd göz almışam. Ah, bacuşka. Mən səni təbrik edirəm, bacuşka. Bacuşka, sən ərə getməklə hamımızın başını uca elədin. Sağ ol, gözəl sözdür, gözəl. Bəli. Başınız olsun, amca. Biz hamımız səninlə fəxr edirik. Bacuşka, bizim səninlə nə günlərimiz olub? Of, of. Açıb ağartmayaq. Yadındadır da, bacuşka. İstanbulda körpünün altında səninlə nəyi var vurmuşduq. Yaş. İçi bağlıyordun ki, həyatımızı məhv elədik. Şöyle, al da, al da, al da. Sən onda mən nə dedim, bacuşka? Dedim, ay qız, bu bacı sənə söz verir ki, sən o ağ gəlinli paltarını giyinəcəksən. Al da, al. Qolba bir bəy də taxacaqsan. Sənlə bağışla, yenə deyərək. Dört göz almışam, dört göz. Yaşım rəst. Elə bir səs tonu ilə danışırdı ki, doğrudan adam özünü toyda yox, başqa bir məkanda hiss elədi. Təbii ki, biz davam edirik və mən növbəti bazı... Siz özünüz necə qəbul edirsiniz, elə dolsun. Buyurun, hoş gəlibsiniz. Siz de buyurun size. Mən maraqlıdır ki, bu mənim qardaşım qızı bu kuruq nət kuruqdur. Kuruqu tutamır ha. Cama. Cama, sən sadiq dostsan da. Elədir, elədir. Nə var adı? Cama, bilirsən niyə sadiqsən? Bana mən 15 ildir vizajist işləyirəm də, bilirsiniz də. Bu 15 ildə sən mənə xəyanət eləmədim. Elədir. Başqa vizajistin yanına gedmədim. Hə, elə xəyanət. Mən bunların hamısını yazıram, ha, yaddaşa. Və sən pis günün dostusan, camam. Dinən niyə? Mənim heç vaxt yadımdan çıxmaz. Papa məni evdən qovanda, gecə saat 3 idi, 4 idi, mən küçələrdə idim. Kişini qınama. Kişini qınama. Gecə 3-4 küçələrdə idim, amma cama evin qapısını sən mənə açdın. Elədir, elədir. Mən onu unutmaram, sən mənə açdın. Amma həyatsız, dediyim elədin ha. Dedin, gəlinli paltarı giyincəyəm, giyindin. Giyindi, giyindi. Amma qudurma, bütün o qaşlı şəkillərim məndə evdədir, bir abur edəyərəm sənə. Vay, vay, vay. Üzr istəyirəm, adam doğrudan baxıram sağım. Adamın belə iş yollaşları ola, inan, evə bir qəbi yaparamazsan. Ode! Ode! Ver, ver, ver. Cicansı yerdə açsan. Ver bura kamera. Sənin burada düzəməli adam yox. Bula qınamırım, buyurun. Mikrofon! Hey, yaxsız! Yaxşı, ayıbdır, toydur. Ver də, ver, ver, ver də. Baxan, baxan, nə deyə? Ver. Soğanı heyvan kimi yiyib, ver. Ver, ver, ver. Sən deyim ağzımı bir dəqiqə. Ha, yaxşı, yaxşı. Onsuz da boş-boşuna dualardır, qəbul olunmayan dualardır. Bunun biri qəbul olsa mənə deyirsən, deyirəm. Axşamınız xeyir olsun, əziz qonaqlar. Salamlayıram hər birinizi. Cama! Səni ürəkdən təbrik edirəm, quzum. Sən bilirsən də, sənin ərə getməyində... ...səbəbkar mənəm, mənə borcudursan. Nəsin bildin də? Oy deyim, yaxşı. Ay, sənə. Hə? Yox, heç nə, deyirəm, kişidən də belə gülüş mü çıxar? Səni mən Niva kimi sıfırdan yığdırdım. Təbrik edirəm. Gözün aydın olsun. Buradan üzümü bəyimizə tuturam, deyirəm. Adı, hey! Sən mənim camamı incidəsən, ha? Qarşında benim olursun! Benim! Neysə, cama. Mən bir şey demək istəyirəm, səni təbrik edirəm, həyatım. Sən ərə getməyinlə, bir sən neynədin? O adamlar var idi, deyirdiləri, bu da ərə getdi. Sən onların ağzını susturdun! İqnor elədi onları! Heç kimə baxma, öz həyatını yaşa! Həyat senindir, senin!
Ben de plastik hekim değil mi? Plastik hekime bak. Yaxşı da da eləmə. Sen bir de sesin gel ey koca. Sənə qatıcam ona, onu da sənə. İkiniz də mumlu yol, mənim əsəblərimi oynamayın, yanın orada. Mən nəsə dedim be ya. Yıl ağzını sən. Hayır, hayır, ciddələmin görür haqqım, mən ağzımdan söz danışmamışım. Sənlə, verirsən mən qabağa. Bayaqda kim ki gecən olansa. Gel, dəy üstünə də. Kim ki ilə dalaşar, mən kimə dalaşar? Yıl orada. Mən daşım sənə qədər sizin səsiniz gəlməsin. Gözünüzü çıxardıram sizdə. Yıl ağzı olsun. Yaxşı da, Rabitə bəs sahibdir. Qoşuna qaraçalarını çırparam tapıb ya. Qadağlı bir yox. Həri, əhlim al. Ver o klarneti mənə. Gəl, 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 gəl. Yaxşı da, Rabitə. Qardaş, bu klarnet söhbəti bir dəfə başıma gəlib. Eləni. Neysə, mən danışıram, kövrəlirəm. Mən söz vermişdim ki, heç o ağlamayacağım. Müqəllə müəllim, həmişə mən bunu demişəm. Ağlamayacağım, amma bugün gözyaşları olacaq. Sevinç gözyaşları olacaq. Bir mahnı istəyirəm. O mahnı da olsun bir sansı mahnı. Yakarım Romayı! Yakarız! Eski yakarım Romayı! Səsləndir ədə! Ver, ədə, ver orda! Gəlsin. Ver, ver, ver! Ən soyun iştirakçıları. Əzlərim. Canım için neçə illərdir bu toylardayım. Bak bugün bu toyda, bu söhbətlərdən sonra bir mahnı gəlir ağlıma. Kimlərə qaldı dünya, doldu boşaldı dünya. Kimlərə qaldı dünya, doldu boşaldı dünya. Olmadı sirrin açan, olmadı sirrin açan. Sehirli kaldı dünya. Olmadı sirrin açan, olmadı sirrin açan. Sehirli kaldı dünya. Dünya, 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 dünya. Kimlere kaldı dünya? Dünya, dünya, hay dünya. Kimlere kaldı dünya? Kimlere kaldı? Kimlere, kimlere kaldı bu dünya? Kimlere, kimlere, kimlere? Sağım toyu. Bu toy mümkünler olsun, sağa toyu. Sen de niye indi geldin kişiləçdün? Yok bayağıdan... Ya bunlar ya? Ha biri gelir biri gelir bir deyelim de, ki toyumuzu aparaq da. Ha kardeş, bu kişi bahfen deyir ki bu toy fiktif bir toydu ha? Bəli, bu toy fiktif bir toydu. Ay, ay, ay. Bəli, ben de o fiktifini beğen. Aa. Ay cəmat, bayağıdan özümü öldürürəm. Gördünüz bu toy fiktivini toydu? Bu nə qədər almışsan? Yerə soğum sənin bəy boyu. Hala danış. Ha qardaş, mənlə danışmışdılar ki, 4 saat bu toyda otursan 6000 manat pul verəcəklər. Ha. İndi toyun axına yaxın gəlib mənə deyir ki, rasxodum çoxdur, sənə 3000 verim söhbəti bağlaya. Mən verərəm. Mən pulumu verim. Mən pulumu verim. Ha, ha, sən. Mən pulumu verim. Sərf eləmir. Yox, sərf eləmir mənə. Bu da bunların kişiliyi. Bu da bunların kişiliyi. Bəndən beh alaydım, qalanı da indi alarım. Mənim pulum verin, qalaq. Mənim pulum verin. Belə toy olar, hələ, belə toy olar. Sən zərləş. Cəhəndə bana gəl. Ah, dünya, dünya. Sənin başına. Gəl, çıx, çıx, bu toy şunu var. Sən zərləş. Cəhəndə bana gəl. Ay, sən zərləş. O evdəki bezlər var, ha? Onları dərhal uzaqlaşdır evdə. Ha, qız, mən öldümə gecələr yuxudan oyanmaqdan. Bu uşaq bir yandan içir, bir yandan yaş edir bezi. Miniboz. Həm dərin həssaslıqlardan götürür, həm dərini yumuşaqlaşdırır, həm də ki sızdırmır. Mən evdə olmayanda zənginə düz qapıya ödənişsiz gətirib çatdıracaqlar. Sən evdə olmayanda deyəndə sən ara gedirsən ki? Uşaqlarla Nabrana getməliyəm də. Evə, Nabrana bir yerdə gedək. Qardaş, mən bəli. Bir dərdə düşmüşəm. Aha. Deməli, oğluma dedim ki, universitetə gir. Bəli. Bu da girir. Deyirəm ona bir dənə telefon, bir dənə də kompüter alım, nə deyirsən? Bizdə Honor məhsulana möhtəşəm kampaniya başlayıb. Baba, gördüyünüz Honor 90 smartfonu bizdən almaqdan siz qulaqcığı üstündə hədiyə verilirsə və Honor səs yönləndirici. Honorun notebookunu alsaz bizdən, mouse hədiyə və təbii ki, notebookun çantası hədiyə olaraq sizə veriləcək. Mənim onu da qeyd edim ki, bizim məhsullar daxili kreditlə sizə veriləcək. İlkin ödənişsiz. Honor telefonu 12 aya, notebooku da 18 aya. Taksit kartınız varsa 24 ayda eləyə bilirik.
Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Biraz da bədən şişirdim, düşmələr öz azalsın da, o bəlkə səhnəcəyiz. Səhnəcəyidə aktyoram, olur belə rollar, nə zülümdən, nə utanan deyil, amma eyb yox. Əsas odur ki, üzünüzdə gülüş əsik olmasın, əsas odur. Necə keçir komedi xanamız? Yaxşı, təşəkkürlər. Və davam edirik, əziz dostlar, davam edirik. Digər səhnəcəyimiz, bilirsiniz ki, bir çox adət ənənələr var, ənənələr var deyə bildim axıra, ənənələr var ki, övlad dünyaya gələndə onun bəlli eləyilə cinsiyyətini əvvəlcədir. Əvvəllər mən başqa cür bildim, amma son zamanlarda mən bildiyimə görə bir partilərlə falan belə bəlli eləyirib. Eşmiş yoxsa yox, mən... Bəli, gender party. Nədir? Gender party. Xanımlar bilmədi, sən bildin. Bu nətər olur? Bunu da bildim sayənizdə, təşəkkür eləyirəm. Mən burada özüm tam onu bildim. Belə, komedixana səhnəsində uşaq... Övladın cinsiyyətini bəlli etmə səhnəcəyi. Belə bir şeydir. Sizin alqışlarınızla gəlin bu səhnəcəyi keçir alaq. Sonu da atlayın. İzləyə bilik də. Qəşəkdir amma əcdər, hə? Çox qəşəkdir. Mama, oğlum bizi bura nə yox? Bu şarın içindən tullana yox. Həy? Ə, bilirsən nə yığıb? Bugün biz nəvəmizin cinsiyyətini öyrənəcək də, əjdər. Və bilmirsən, bax, o karufquyu görürsən. O karufquyu açacaqlar. O karufquyun içindən roz rəngdə şarlar çıxsa, demək ki, qız nəvəmiz olacaq. O qalvoy rəngdə çıxsa, demək ki, oğul nəvəmiz olacaq. Gör, necə maraqlı da. Bəs heç nə çıxmasa? Yox, əjdər, çıxmalıdır, çıxmalıdır. Nəsə çıxmalıdır? Hə, çıxmalıdır. Hayf! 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 Gör nə zamanaya gəldik, çıxdıq ki, uşağın cinsiyyətin şar təyin edir. Göy çıxdı. Oğlandı, rozvu çıxdı. Hə, qalvoy çıxsa oğlandı, rozvu çıxsa elə bil ki, qızdır. Hə. Hayf! Hayf! Gör, gör nə, gör hara gəldik, çıxdı. Bu ne belə oldu? Həyət, ne belə dəyişdi? Hə, ay əjdər, amma sabi şey deyim də, bunu bilirsən də adətlə nətərdir. Gəlimiz elə bir uzaya gedib, öyrənib. Gəlimiz bilir nə olacaq. Bilir? Hə, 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 bilir. Amma elə bir ki, qalan gələn qonaqlar, qohumlar var, onlar bilmir. Onlar elə bir sürpriz hazırlayıb da. İndi bir yamızı yığışacaq, risk bunu belə açacaq, yoradan qalvoy çıxacaq, ya rozvo çıxacaq. Gör, nə qəşəkdir, ay əjdər. Deyirəm, vah var idi, gəlin hamilə olanda qaynatanı görürdü, gedib girirdi otağa, gizlənirdi. Amma indi gəlin hamilə olanda hamını yığır başına. Ki, gəlin, gəlin, gəlin bana, gəlin. Zamana dəyişdi, zaman... Hayf! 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 Əzdər, sən özün bilirsən da, bilirsən ki, zamana o zamana deyil. Amma gör, nə qəşəyindir dəv düşüb. O vaxtı biz nə bilərdik ki, bax, cinsiyyəti nədir uşağın. İndi görürsən də, belə qəşək dəv düşüb, belə yığışır qohum əqrava, belə şəllənirlər, əylənirlər. Nəvəndir cinsiyyətini öyrənirlər də. Nə pisdir ki bunu. Oğlumuzu görmüsən, hər ay İnstagramda gəlinin qarnından bir dənə şəkil paylaşır. Şəkildən demir, şəkildən demir. Arvadın qarnını qucaqlayıb, pay tapar şəkildən çəkil. Üç ay qaldı, üç ay qaldı, bir ay yarım qaldı. Elə bir dədəsini Moskvadan gözləyir. Əcdə, moddur da, moddur. Moda ayaqlaşmaq lazım. Mod budur mu? Hə, hə. Hayf! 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 Yeniləmək lazımdır, sənə ay kişi, yeniləmək. Zamana ilə ayaqlaşmaq lazımdır, əcdə. Dedi, vay, vay, aha. Aşkım, gəl, aşkım, aşkım, məktəb olun. Gəlin. Aşkım, aşkım, yoruldun. Yox, yoruldun, xoşbəxt də mi? Xoşbəxt sənə. Aşkım.
Ay. Ay maşallah. Hay o saçın ne verdi? Şite girmişsin. Ata gelmişsin. Hoş gelmişsin ata inanırsan. Necə gecədir yetim? Ulan ne belə quzağı? Ay oğul, sən niyə belə əsirsən? Nə olur Fasa? Heyecanım. Can, oğlumuz heyecanlıdır. Niyə heyecanlısın bana? Nəsə çıxmayacaq onun üçün? Yox ya, inansan mənə. Demir də mənə də, özü bilmədi. Mən bilmirəm oğlandı, qızdı. Gedmişəm ata o günlərim. Nədir o, ramaşka yoxdur. Onun bir dənə buketini almışam, gəlmişəm, qoymuşam qabama. Səhərə kimi sanamışam. Oğlandı, qızdı, oğlandı, qızdı, oğlandı, qızdı. O da bir dəfə oğlan çıxdı, bir dəfə qız. İndi necə olacaq, xalasından olacaq? Salam, salam, salam. Qaynatışqa salam. Gecəsiz. Qaynanaşa salam. Ay, sənə qurban olaram. Hayf! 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 Sağ ol. Sən yerlənin, sən uşaq yerlənin. Xoşbəxtik, xoşbəxtik. Çox xoşbəxtik. Və dəymə, cavandılar. Belə, zamana dəyək. Vax var idi, eysən. Gəlin hamilə olanda, gözə görsənməzdi. Qaynatanı görəndə başına yaşmaq bağlayardı. Salam verməyə utanırdı. Az bu qarının yerləyiri. Dəbdi, dəjdər, belə eləmək lazımdır. Belə mi dərdi? Ay, əjdər, cavandılar da dəymə. Ay, oğul, sən bura gəl, sağ bir söz versin, sual versin, anan. Mənə bax, sən bu uşağın cinsiyyətini niyə bilmirsən ki? Bəs gəlin sağ demir. Ana, demir də, ana, boş ver. Uzidən çıxandan nə özü dedi, nə həkim dedi, susur. Bəs uzinin pulunu sən verməyibsən? Mən verəm, ana, amma demir də deyir, sürpriz olsun. Bəs evin kişi sən dörsən? Ana, o kişiliyə baxmır da, boş ver. Bəs kişi sənsən axı, evi pulunu sən verməsən, sən deməlidir də. Aşkım deyir, sürpriz olsun. Saymır səni. Sayır, ana, niyə sən dava axtarırsan, ana, boş ver, durun. Nə qaşıyırsan, e? Yox, elə bir ki, mən qaçıram, sən gedirsən. Saymır, elə bir. Sayır, ana, bu aşkım deyir ki, qoş sürpriz olsun da. Buna bir tanə. Gəlin, nədir calaq edirsən? Nə, yapışdırırsan, ha, gəlin, bu... Abir İsmət bir, ha. Salamlaşsın da, salamlaşsın. Baba, bebişka, baba gəlir, babaya şələm, babaya şələm. Baba, şəhərin ver, şələm, veşinlə, veşinlə, şələm, şələm. Bizim o genetikamız dəyişdi. Bizim genetikamızı o yağlar dəyişdi. O sir kartof var, ha. Bilmirəyin nə yağdaş. O dəyişdi bizim genetikamızı. Bax, bax, bax. O dəyişdi. Heç də demirəm, ay gəlin. Nə deyirəm? Təbrik eləm. Sağ ol. Onu deyirəm. Xoşbəxt olsun. Onu deyirəm, bir də hayır. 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 Babası. Mən bilsəydim, belə oğul olacaq. Elə qalardım işdə. Nə deyirəm, hayır bax, hayır. Heyf oğul, heyf o verdiyim muştuluqlardan. Muştuluğa heyfim. Atama qoy, nəvə gəlsin. Sən deyəsən ki, yaxşı ki, işdə oturmamışam, evə gəlmişəm. Gör, nəvə lə, nəvə gəlin, nəvə. Babasına maraqlı deyil, görəsən nəvəsi oğlandı, yoxsa qız? Ma gedişat maraqlıdır. Görüm, hara gedirik, neynəmək istəyirik. Bu şovdur da, şov, ata, şov. Ay, əjdə, bura bax, görüm. Gəlin o qədər sönçlüdür, ona baxıram. Zamanı ilə də deyir, ayaqlaşmaq lazımdır. Açıqı sabir etiraf eləmək istəyirəm. Nə etirafı? Mən özüm də istəyərdim ki, bizim sənə yenidən uşağımız olsun. Biz də belə karufkuyu qoyaq ortalığa. Gözləyə görə qalvoy mu çıxacaq? Roz mu çıxacaq? Məncə vozduq çıxacaq. Canımız hələ sulu deyə uyğunlaşmırsan zamana ilə. Aa, bizim o yaşımızdır mı? Uşaq gələndə biz gedəcəyik. Yolda bir-birimizə dəyəcəyik. Sağ ol, sağ ol. Biz elə bunu. Ha, sən acəl ayırdı, sağ ol. Çox yerləmə, çox yerləmə. Uşağın başı fırlanan, ey aşkım. Yox, heçin olmaz. Xoşma gəl, o qədər söhünçlüdürlər, adam lapış daha gəlir. Ay, uf, ay, uf. Eş dedi.
Ha gel işte, sen o gel işte, sen o gel işte. Ay ama. Bana pişke. Kim bunu canı çeşti? Kız da tatlı ne var? Tamam. Tamam. Bebiş babaş geldi, babaş geldi. Kola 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 kola. Olmasın. Bu tafnir, tafnir. Babanı tanıdı. Ya tamam, hadi buradan. Ne var diyor? Salam böyle. Ya salam, salam. Ya buralardayım. Geçmez ki çabuk. Geçmez ki çabuk. Yok, yok. Şanlar atlar mısınız ki? Aa, papuçka sizsiz şey var. Mamacı nenes, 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 nenes. Ha, kurdu, kurdu. Mənim Gözəl qaynatam Zaletta, necəsiniz? Ha, sağ ol, ay, çox sağ ol. Qaynanama var, necəsin lan qaynanama? Sağ ol, ay, külək, sən nə tərsən, başla deyirdim. Hələ qaroqqu yaşmamısınız? Yox, yox. Hə, bu qaynatam məni yuvaq deyir. Çorablarını tapa bilmir, ha, haradadır çorabları. Sağla. Muzikalnidir ya arvad. Natasa qalq burda. Sağ ol, sağ ol. Canım başı Natas. Dedim gecişdim, dedim gecişdim. Gözlədim ki, hamı, hamı yığışsın, ondan sonra bir yerdə bilən uşağımız, bəbişimiz oğlandı. Yoxsa qızdı. Amma aşkım, aşkım, bir dənə bizim peşək şəkimizi çəksin ata. Çəksin. Bak, bak çəkəcəm, bak çəkəcəm. Bak, başqa sən çəkirsən. Mən nə tez var ki? Gəl, oğlum. Yazım çəkəcəm. Hatırə qalsın da. Gəl, bəbiç, baba elə. Paravoz olaq, paravoz olaq. Tamam, gəl. Ata, bu şəkinin adı qatardır, qatar bak. Dəbiş, anası, bir də atası. Bak. Sən çəkil ata. Daya, belə dursun. Hayf, hayf, hayf. Hayf, bala. Vay vay vay, mən çağırdın, ey, dedin, ey, işdə durma. İşi zadı, bırax, gəl oğlumuz olun. Gələk mən işləyəydim. Oğla bax. Pozanda, işte pozanda. Her şey mən olacağım, necəm bana? Bebiş, əlini tut, belə tut, belə tut. Kendinden götür, kendinden götür. Mən, atam buradadır, ha, oğul. Atam buradadır, anam buradadır. Sağ ol. İndi də belə, baba. Yəni, mən, mən, bax, mənliydi, bax. Yəni, bu mənliydi, bax. Fəxr ver, fəxr ver. Baba, bu mənlik deyil, ama. Bu, mənə oxşamıyor. Belə oğlanım, mənim də çəkməm belə düşürüm. Babişka, çəkdin. Çəkdim, çəkdim. Öndüm, öndüm, balam. Küləkəm, sən öndüm. Başını qoy qızımı qarnına. Ay, nə qəşək. Dur, sən hər şey madəyəm, deyəcəm, hər şey. Mən dedim, sən baban çox kreativdir. Bax, ata, bax, şeylə, dəbişdən danışam. Yəy, yəy, düyünçlərini qulaq atırma. Tək, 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 tək. Oo, bu hara gəldik çıxdıq abi. Bu zaman niyə gəl? İstən qarnından öp, bala. Mənim kreativ atam. Görsən, mənim atam da bilir. Sağ ol, qaynataşqa. Nəvə də öpür. Can, can. Can, can. Yaşı da, nə harca? Zamana ilə uyğunlaş da, əşdə. Evdə uyğunlaşarıq da, burada yox. Güzel, babıçka. Ata, bax sən idiyə. Sən canım, ver onu, mən çəkim. Sən, mən çəkim. Qoy, bir abırçılığa özüm də şahid olum. Çəkək, çəkək. Yo. Sağ ol, ay oğul. Yo, yo. Gözlə. Yo, bir dənə çək, bir dənə bir. Bir dənə də çək. Video çək, video. Çək sən video. Ha, taşıram. Yerə göz dəyməsin də, gözdən, nəzərdən. Ata, tutma eləyir, ata. Qaşar şeylə, da. Baba kreativ, baba, baba kreativ. Ağzını tam tut, elə bir şey şardon balıysan, bunu qatdığı zamanı tut. Bak, onu verə bilmirsən, bak, bak, bak. Bu da ama verə bak. Verə qıraqdan durursan, belə bağla. Bak, bak, belə, bak, belə. Bak. Tam bunu ver, da, yaxşıya tam bunu ver. Ha, sana bu. Sən la bağın çıxartı səni. Deyirəm, gəncərə örnək olaq da. Öyrənsən, ged o nehrə verə də. Tam o döl də, tam o döl. Nehrə deyə, ne, çalxalıyır bəyətdə. Boşluq var onda. Balaca oynağında elə bir ki, boşluq var da. İnanırsan qıda, səndən də gizlədim. Gecə yatırıq, ayət olmasın. Buna sual verirəm, bu mağa belə cavab verir, va belə belə, belə belə. Bir də halilam ki, yatmışam, malla ilə deyirdi, va belə belə. Va belə bir ailə sırrım var. Aşkım, aşkım, mən bir dənə ideyam var. Doğrudan? Gözlə, gözlə. Təzələ görə nəyiniz?
Babalar kreatif, kocuş kreatif. Hamısı kreatif, biz kreatif olacağız. Ay kişi ne deyim? Bak ata, ikimiz de hamileyiz. Atama ikimiz de hamileyiz. Merhaba, senin kutunla ne çıkacak bana? Şaşırdı daha da şaşır. Çek kapıya. Daha da böyle çakay. Daha da böyle çakay. Oy sancım tuttu oy. Daha dön. Kızım hayatından öl lan kızım. Sancı zat gelmir sana. Öl lan mat. Öl lan. Ama hele yalancı sancılarda yalancı. Sattım kızım. Sat çal sat çıktı. Bir şey daşıdı da Ejder değme. Soğan doğrama hoş günlerini. Ejder ne deyirəm nostalji oldu niyası. Kim oldun? Nostalji. Hə. Yadında o vaxtı mən də hamilə idim, qarnım burnumdaydı. Sənin də bax beləcə qarnım var idi. Dedim gəl Əjdər tokalaşdıraq mən belə bir şey eləyək. Mənə dedin ki, bu saat götürəcəm bu ət çəkən maşının qulpunu keçirdəcəm təpənə. Yadında mı? Hə. Dedim bu nə biyabırçılıqdır Azar. Hə. Sən zamanaya bax, o biyabırçılıq bugün dəb olub. Deyirəm, vah var idi. Qaynata evə girirdi. Öskürəndə gəlin tez girirdi otağa. İndi qaynata öskürəndə gəlin onu çıxardı ki, xəstəlik gətirəm. Belə bir şeyə gəldi zamanı. Bəli, zamanadır. Amma uyğunlaşmaq lazımdır. Amma ət çəkən maşını gördün, qulpunun xeyrini gördün. Mən bilirsən, riyaziyyatdan neçə bal topladın. Dəyən kimi nəsə işlədi. Yaman dəymişdi ya. Yaxşı, evdə. Ata, deyirəm artıq vaxtı, hə, aşkım? Bu, açar, açırın, ay bala. Deməli, mən üçdən birə qədər sayacağım. Üç, iki, bir deyəndə qutunu açacağım. Hamımız qışqırırıq. Hamımız qışqırırıq, rənglərdən biləcək ki, qədişimiz nədir? Ay, Allah, ay, quda, sürpriz gəlir, oğlan gəlir, qız gəlir. Qız gəlir, oğlan gəlir, nəbə gəlir, ay, quda. Təbrik edirəm. Çok heyecanlıyım kızım. Çok heyecanlıyım. Gözde bu dakika. Gözde bu dakika. Ay oğlumuz nece əsri ay Əjdər. Ürəyim sıxıldı, ürəyim döndü. Ürəyim döndü, bax. Ürəyimə bax. Ürəyim döndü. Skoru çağır, skoru çağır. Gözde bu dakika. Hayır. Bir yerdə. Üç. Üç. Ay. İki. Ay ben ürəyim gedim. Ürəyim gedim. Ay bu. Yok, tez ola, tez ola, tez ola kızım. Bir. Oley, oley, oley. Hələ uşaq olmuyor, ha? Uşaq olsa bizi çapacaq. Çox həyəcanlıyam bu da. Çox həyəcanlıyam qız. Qız dəvəmiz olacaq, ha, bu da? Qız, qız, qız. Bir bilirsiniz, bala. Olsun, ha, bala. Keş o vaxtı mənim də qızım olaydı sənin əvəzində. Heyf, heyf. Heç da, bala. Mən nədir? Aşkım, aşkım. Uşaq kişi. Bir dəqiqə qaldıracaq səni. Qorma, ana, ondan hələ anamayın, qorma. Hə, çox qəşək. Aşkım, artıq uşağımızı bildik. Restoranla açmışam. Gedirik restoranla. Qəşək yiyirik, içirik. Oynayırıq, axırda diskoteka. Mən yox, mən yox. Siz özünüz gedin. Ya, ya, ya. Ay, qaynatım. Mən gördüm də, burada mənim üstümə oğlum tullandı. Mən səndə o perspektivi görürəm ki, tullanasa mənim üstümə. Ay, qaynata. Qız da vaqı qucağına. Ay, qaynata. Deyir ki, kişinin oğlu olanda ata olur. Amma qızı olanda papuya olur. Papuya olur. Papuya olur, da mənim aşkım. Ata, amma mən... Üç qətlə. Mən sənə deyim, sən getməsən, mən də getməm. Nə də olsa, mən sənin oğlundan və kişiyəm. Yox, pəşmançılığım var. Amma bir şərtlə gedirəm. De.
On nəvəni mən saxlayacam. Baba saxlasın onu. Çünki... Saxlasın biz gəzərik. Siz saxlasanız. O yağlar var ha. O yağlardandır. Yağlardan yedizdirirsiniz. O naqistən yedizdirirsiniz. O bilinməyən əhdən yedizdirirsiniz. Sonra saç belə qalxır. Onu mən saxlayacamsa, mən onu nehrə yedizdirəcəm. Olsun. Motor yedizdirəcəm. Olsun. Ata, ota, uşaq gələn kimi verirəm onu sənin qucağına. Yaxşı. Sən baxarsan. Təbrik edirəm. Amma sən bir dənə söz deyim. De. Hayır! Burada, amına bax, bizonsuz futbola baxırsa, bəh, bəh, bləh, daima. Göy bizon, güc məndədir. Nanəli bizon, qırmızı bizon, sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Aa, bizondan içdim, əhvalım düzəldi. Sponsorumuz Şəssi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şəssi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəssi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəssi, illərin təcrübəsi. Əzizim, gör sən hara gətirmişəm. Quixin məişət avadanlığı mağazasına. Burada hər şey var. Ütülər, ət çəkən maşınlar, toz soran, mikser, mikrodalğalı soba. Yəni sən ərə getmək üçün bütün cehizləri Quixdən seçəcəksən. Ev hələ hazırdır, sən nə eləmək istəyirsən? Quixin isidici sobaları var da. Birini alacaq, hər şey həll oldu. Bu arada 29-u toyumuzdur. Kostyumunu da geyin, gəl. Hələ, nə? 29-u toy... Ay qız, kostyum hazır... Bu Chico-dur. Bəli. Onları götürüm. Olar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyil, bu bütün dükanlarda var. Var. Doğrudan. Dostlar, tıklayın, tıklayın ekranı. Qaynanaya bak, qaynana şir atır. Qaynana şir atır. Sağ ol, qaynana. Nə olub, Azəncəri, nə olub? Hədə şirin biri də gəldi, nə olacaq? Hə? Suda gəlmir, filtrdə xarab olub. Bala, qarnının ağrısı, Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Çatdırılma da bəli. Var. Aa, nə gözəl. Onda sən belə, bu sulardan bir ikisini apar, get mətbəxtə çayınıqı doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı. Və beləliklə, dostlar, gəldik bu dəfə də Komedi xanımımızın sonluğuna. Amma sonda bir təşəkkürlərimiz var. Bizə dəstək olduqları üçün Elmola dərin təşəkkürümüzü bildiririk. Elkas butikə dərin təşəkkürümüzü bildiririk və Arzumun butikinə minnətdarıq. Çünki bizi belə geyimlərlə, ən əsas xanımlarımızı bu geyimlərlə təmin etdikləri üçün. Və səhnə dekorlarına görə qardaşlar Meybelə sonsuz təşəkkürümüz var. Minnətdarıq sizlərə, var olun. Və beləliklə, əziz tamaşaçılar, sağ olun, sağollaşırıq sizlərlə gələn komediyxanada görüşmək ümidi ilə. Salamat qalın.